Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Rusiyanın Qarabağda müvəqqəti yerləşmiş hərbi kontingentinin keçmiş komandanı general-leytenant Rüstəm Muradov bugün İravana gedib. Yeni Sabahs xəbər verir ki, bu haqda Ermənistanın Infoport nəşri özünün Qarabağda yerləşən Rusiya hərbi kontingentindəki özəl mənbələrə istinadla məlumat yayıb. Həmin mənbələrin məlumatına görə general Muradov sabah Bakıya gələcək və güya onun məqsədi erməni əsirlərinin yeni qrupunu İravana gətirməkdir. Cəbrayıl Zəngilan Füzulidə daşın daş üstündə qalmamasının səbəbi İranın pulla evləri alıb daşıması olub. Konkretas xəbər verir ki, bunu Xudafərin körpüsünün işğaldan azad edilməsini və həmin ərazinin əhəmiyyətini şərh edən ehtiyatda olan polkovnik leytenant hərbi ekspert Elxan Şıxəliyev Yeni Çağ Azı açıqlamasında deyib. Hərbi ekspert bildirib ki, Xudafərində İranlı mühafizəçilərlə Azərbaycan ordusu arasında silahlı insident yaşanmayıb. Bir il öncə bugünlərdə Horadiz, Cəbrayıl, Zəngilan istiqamətində hücumlar davam edirdi. Əsas hədəf təminat yolu olan Horadiz-Cəbrayıl yolu idi. Bundan əlavə Araz boyu da bölmələr hərəkət edirdi. Birinci eşalonda hərəkət edən bölmələr Xudafərin körpüsünün ətrafına çatanda görüblər ki, Xudafərin su anbarının ətrafı hündür dəmir setqalarla çəpərlənib. Həmin çəpər həm Azərbaycan, həm də İran tərəfdə var. Bölmələrimiz görüb ki, çəpərin içərisində əli silahlı mühafizəçilər var. Təbii ki, onlar İranlı olub, orada ermənilərin olması mümkün deyildi. Azərbaycan ordusu İranlılarla təmasa keçib ki, ərazidən keçib davam etsin. Çəpəri keçmək, dağı aşmaq mümkün deyildi. İranlı mühafizəçilərə necə davranacağı ilə bağlı tapşırıq da gəlməmişdi. Silahlı münaqişə yaranmasın deyə bölmələrimiz doğru qərar verərək geriyə qayıdıb yenidən hərəkət ediblər. Məsələ siyasi yolla həll olmadan başqa cür davranmaq yanlış olardı. Ərazilər təmizləndikdən sonra bu məsələ öz həllini tapdı. Azərbaycanlı İran su anbarını bərabər tikibsə, birlikdə də qorumalıdır. Elxan Şıxəliyev qeyd edib ki, Xudafərin körpüsü və o ərazi birinci müharibədə insanlarımızın xilas yolu idi. Cəbrayıl, Zəngilan, Qubadlı cəmatı Horadiz yolu bağlanandan sonra Xudafərin körpüsü və bir neçə başqa yerdən İrana keçiblər. İmişli, Biləsuvar istiqamətindən də ərazilərimizə daxil olublar. O zaman üçün həmin bu ərazilər bölgədə yaşayan əhali üçün nəfəsli kimi olmuşdu. İran tərəfi silahla keçənlərin silahını alırdı. Onları daha sonra Azərbaycana təhvil verirdi. Hadisələr baxımından da, tarix baxımından da Xudafərin körpüsü çox əhəmiyyətli abidədir. Xudafərin körpüsü yaxınlığında su elektrik stansiyası da qurulub. Gələcəkdə istifadəyə veriləcək. Araz çayının çox böyük iqtisadi potensialı var. Ərazilərimiz işğalda olarkən İranla birgə su anbarının və SES-in tikilməsinə qərar verilməsi riskli idi. Bu uzaq görənli idi, düşünüldüyü kimi baş tutdu. Xudafərindən 10 kilometr aşağıda İrandan Cəbrayıl ərazisinə avtomobil yolu keçirdi. İran quru yolu ilə evlərimizi erməni komandirlərindən pulla alıb, söküb, aparıb, özləri tikirdilər. Cəbrayıl Zəngilan Füzulidə daşın daş üstündə qalmamasının səbəbi İranın pulla evləri alaraq daşıması olub. Qarabağdakı evlərin 20% bunkerlərə, postların qurulmasına sərf olunubsa, 70%-ni İranlılar söküb aparıb. Yerdə qalan 10%-ni də ermənilər özləri söküb, nələrəsə istifadə ediblər. Neçə insan öz darvazasını İranda görüb. Füzuli əməliyyatı Azərbaycanın həyata keçirdiyi hərbi hərəkatın uğurla ikinci mərhələyə keçməsinin başlanğıcıdır. Konkretas xəbər verir ki, bunu Publikaza Türkiyənin Azərbaycandakı səfirliyinin keçmiş hərbi attaşəsi istifadə olan mayor Yücəl Karauz deyib. General bildirib ki, ermənilər 28 il boyunca işğal etdikləri torpaqları təmas xəttindən etibarən əngəllər yaradıb. Silahlar, hərbi təchizat, minalar, elektronik vasitələrlə və digər üsullarla qoruma altına almışdı. Onlar Majino xətti kimi mərhələli şəkildə xətlər təşkil etmişdilər. Ermənistan uzun illik işğal dövründə bu ərazilərdə hazırlıqlar gördü, xəndəklər qazdı, müdafiə sistemi qurdu, əngəllər yaratdı və onları minalarla, elektron sistemlərlə və digər vasitələrlə qorunmasını təmin etdi. Bunların asanlıqla keçilməsi çox çətin idi. Bu əngəllərin keçilməsi üçün xüsusi texnikalar istifadə olunmalı, taktikalar tətbiq olunmalı idi. Ermənilər deyirdilər ki, Azərbaycan ordusu sərhəddən etibarən 3 mərhələli olan xətləri keçə bilməz və Ermənistan ordusu yenilməzdi. Füzulinin azad olunması ermənilərin bu mifini darmadağın etdi. Yenilməz, keçilməz deyilən xətlərin keçilməsi, erməni ordusunun məhv edilməsi, silah sursatın ələ keçirilməsi, əskərlərinin döyüşü tərk edib qaçması, ordusunun dağılması, tarazlığının pozulması eyni zamanda ermənilərin döyüş əzmini və qərarlılığını yıxdı.
erməni xalqının dövlətinin psixoloji olaraq çökməsinə, sonun başlanğıcına səbəb oldu. Yücel Karauz qeyd edib ki, Füzuli azad edilərkən Azərbaycan ordusu son dərəcə müasir hərbi texnikalardan istifadə edib. Azərbaycan hərbi taktika olaraq müasir tətbiq etmələrlə, köhnə SSR-nin taktikası ilə NATO-nun taktikasını birləşdirəcək şəkildə yeni taktika və texnikalardan istifadə etdi. Azərbaycan əskəri vətən, millət, bayraq üçün şəhid olmasının lazım olduğu anlamıyla anaların əllərinə yaxdığı xınaları və vətən üçün şəhid olma duyğusu ilə qəhrəmancasına cəsarətlə, böyük bir ürəklə savaşdı. Qarabağı 28 il boyunca analarının laylalarında vətən, millət, bayraq kəlmələrini dinləyərək böyüyən nəsil, döyüşçü ruhlu, rəşadətli ordu azad etdi. General əlavə edib ki, Prezident İlham Əliyev həm siyasi lider, həm də Ali Baş Komandan kimi müharibəni özü birbaşa və düzgün şəkildə idarə etdi. Bu amillər Füzuli zəfərini təmin etdi. Füzuli şəhərinin azad olunması isə bütöv Qarabağın işğaldan azad olunmasına səbəb oldu. Yenilməz deyilən ordu da yenildi. Bir ordunun döyüşmə əziminin və qərarlılığının sərhədi səviyyəsi vardı. Füzulinin ondan bir gün sonra da Xudafərinin azad olunması Ermənistan ordusunu və xalqın mənəvi olaraq əzib bitirdi. Füzuli şəhəri azad edildikdən Azərbaycan ordusu Xudafərin körpüsünə çatdıqdan sonra ermənilər psixoloji olaraq həmin dəqiqədən etibarən müharibəni uzmuşdu. İranda ciddi ərzaq böhranı yaşanır. Kanalaz İran mənbələrinə istinadən xəbər verir ki, Sistan, Bəlucistan, Cənubi Xorasan, Buşehr, Kerman daha 3 vilayət daxil olmaqla ümumilikdə 8 əyalətdə ərzaq çatışmazlığı yaranıb. Bunu rəsmi dairələrdə təsdiq edir. Səhiyyə Nazirliyi məsələ ilə bağlı xəbərdarlıq edib bildirilir ki, digər vilayətlərdə də oxşar halı yaşansa da 8 bölgədə vəziyyət daha çətindir. Açıqlamaya görə ərzaq böhranının yaranmasında pandemiya, qiymət artımı və enflyasiya rol oynayıb. Bildirilir ki, çətinliyin aradan qalxması üçün bəzi addımlar atılsa da nəticə əldə etmək mümkün olmayıb. Son illər internetə başçılıq edən nazirliyin adı 5 dəfə, nazir 3 dəfə dəyişdi, ancaq keyfiyyət heç dəyişmədi, daha da pis oldu. Konkret Az xəbər verir ki, bu fikirləri tanınmış hüquqşünas Aslan İsmailov səsləndirib. O bildirib ki, Azərbaycanda internetin bərbad vəziyyətdə olduğunu çoxları bilir. Elə indi Speed Test saytında mənə bugün olan durumumuzu göstərdilər. Bizdən pis sürəti olan ölkələr demək olar ki, hamısı Afrikada yerləşir. Afrikada olmayanların arasında Venezuela, Livan, Libya, Fələstin və s. yəni mövcud olma dərdi ilə əlləşən ölkələrdir. Bununla yanaşı ortalama internet qiymətlərinə də göz gəzdirdim. Qiymətə gələndə ən bahalılar sırasında deyilik. Ortalarda bir yer tutmuşuq. Diqqətimi çəkən isə o oldu ki, internet bahalı olan əksər ölkələr sürət üzrə liderdilər. Bir başqa yerdə göstərilən cədvəldə isə hər megabayt üçün qiymət yazılmışdı. Mənbədən 100% əmin olmasam da, məntiqlə baxanda düz yazıldığını görürəm. Bizə verdikləri internet sürətinə görə aldıqları pul yenə Afrika ilə bir sıralamadadır. Aslan İsmailov əlavə edib ki, problemlə bağlı zəng etmək istəyib. Google-dan Baku Telekomun nömrəsini tapmaq üçün axtarışa verəndə oğlum çox təəccüblə güldü və başını yellədi. İnternetin yaxın vaxtlarda düzələcəyini gözləməyin, dedi. Niyəsini soruşduqda Google-da olan reytinglərini və rəylərini göstərdi. 5 baldan 1,2, yəni 0-dı. Bak Telekom-a zəng etdi. Müraciətiniz qeydə alındı, gözləyin cavabını verdilər. Saatlar keçdikdən sonra Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə müraciət etmək istədi. Onların da reytinginin 2,2 olduğunu görəndən sonra fikrimizdən döndük. Maraq üçün başqa nazirlikləri də axtarışa verib reytinglərinə baxdım. Sözün açığı bu nazirliyin cəmiyyətdə belə aşağı nüfuzunun olmasını gözləmirdim. Üçüncü gündür hələ də biz o zəngi gözləyirik ki, internetin işləmədiyini deyək. Aylıq 45 manat verdiyim pulu Bak Telekom dövlətdən gələn ödəniş kimi görür. Keflər istəyəndə işləyirlər. Özəl şirkətlər qazancların müftə gəlmir deyə uzağa bir neçə saata cavab verirlər. Adı innovasiya ilə əlaqələndirilən yenilikləri bizlərə gətirməli olan nazirliyin tabiçiliyində olan bir qurum daha çox kommunizmi yada salır. Pulunu ver, müraciət elə, otur gözlə. Nə vaxt bəylərin kefi olar, onda da həll edərlər. Sonda cibə girib pulumuzu oğurlayanlara cib gir deyərək, bəs bunlara nə ad verək? Yunanistanın Tini qəzetinin yazdığına görə ABŞ bu ölkənin Dədə Ağac bölgəsinə hücum vertolyotları, pilotsuz uçuş aparatları, tanklar və zirehli döyüş texnikaları yerləşdirəcək. Gün Info Az publikasiyasına xəbər verir ki, nəşrdə bu daşınmanın ən böyük hərbi daşınma olduğunu və əsas detalların sentyabr ayında Yunanistan və Amerika Birləşmiş Ştatları rəsmiləri tərəfindən müzakirə edildiyi qeyd olunub. Məqalədə qeyd olunur ki,
ABŞ-ın bu bölgədə hərbi qüvvə yığmasının məqsədi boğazlara çıxış əldə etməkdir. ABŞ-ın dədağaca əhəmiyyət verməsinin başqa bir səbəbi isə Türkiyə ilə Rusiyanın yaxınlaşması halında bir tarazlıq yaratmaqdır. Dədağac bölgəsinə ilk göndərmə Defender Europe 21 təlimi sayəsində gerçəkləşdirilib. Bölgəyə 145 helikopter, 1800-dən çox zirehli texnika və 20 mindən çox həbçi gətirilib. Balkanların və bəzi Avropa ölkələrinin daxil olduğu təlimə ilk dəfə Yunanistan da cəlb edilib. Yunanistan Dədağac limanına əlavə olaraq ABŞ üçün Yunanistan quru qüvvələrinin Yunilik qərargahına ayırıb. Müəssisədə 300-dən çox Amerika əsgərinin yerləşə biləcəyi iddia edilir.